Xatirə İslam və Həyat Yoldaşı xəstəxanaya yerləşdirildi. Müğənni Xatirə İslam və Həyat Yoldaşı koronavirusa yoluxub. Bakı Sağlamlıq Mərkəzindən Unikalorqa verilən məlumata görə, sənətçi və həyat yoldaşı dünən xəstəxanaya yerləşdirilib. Müğənni Xatirə Əzizova və həyat yoldaşı Fəxrəddin Musazadə dünən gecə Bakı Sağlamlıq Mərkəzinin infeksiyon COVID-19 şöbəsinə viral pnevmoniya diaqnozu ilə qəbul edilib. Xatirə Əzizovanın vəziyyəti orta ağırlıqda, Fəxrəddin Musazadənin vəziyyəti isə ağır olaraq qiymətləndirilir. Müayinə və müalicə tədbirlərinə başlanılıb, hazırda müalicələrə davam etdirilir, deyə xəstəxanadan bildirilib. Eldar Quliyev vəfat etdi. Xalq artisti, rejissor Eldar Quliyev vəfat edib. Unikaloqun əldə etdiyi məlumata görə Eldar Quliyev bu gecə müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, rejissor yanvarın 18-də xəstəxanaya yerləşdirilmişdi. O, martın əvvəlində isə evə buraxılıb. Bildirilib ki, Eldar Quliyevin dəfn yeri ailəsi tərəfindən özünün vəsiyyəti ilə mərhum həyat yoldaşının dəfn olunduğu Bakı şəhərindəki Qurd Qapısı qəbristanlığı müəyyən edilib.